Geldiği zaman temperatür sabit kalır. Daxili enerjisi ne olur? Buz eriyirsə daxili enerjisi artır. O verilen istilik miqdarı onun daxili enerjisinin artmasına səbəb olur. Orta kinetik enerji ne olur? Temperatür sabit kaldığından orta kinetik enerji de sabit kalmalıdır. Yəni daxili enerji artır. Cevabı doğru olacak. Digərləri doğru deyil. Yalnız 3 doğrudur. C variantı doğru cevabdır. Baxırıq 27 nömrəli suala. Çəkisi 6 newton olan K cisminə yola paralel olarak təsir edən 8 newtonluq qüvvənin təsiri ilə 10 metr yer dəyişməkdir. Bu zaman görülən iş neçə cool görülən iş düsturu A bərabər Fs. Çəkinin bura heç bir aidiyyatı yoxdur. Sadəcə təsir edən qüvvə ve yer dəyişmədən asılıdır. O zaman ne olacak? Təsir edən qüvvə 8, yer dəyişmədə 10. Deməli burada 80 cool iş görülmüş olur. Doğru cavab olur. C variantı. Baxırıq 28 nömrəli suala. Həcmləri eyni olan maye daxilindəki K, L və M cisimlərinə təsir edən Arximed qüvvələrini müqayisə edin. T1 və T2 iplərində gərmə qüvvələri sıfırdan fərqlidir. Həcmlər eyni. Arximedin düsturu nədir? Rho maye, J, V cisim. Düzdürmü? Eyni maye dedilər, eyni həcmdir. Nə olacaq o zaman? Hər üçünə də təsir edən Arximed bir-birinə bərabər olacaq. Çünki həcmlər eyni idi. Doğru cevab olur. A variantı. Baxırıq 29 nömrəli suala. Elektrolitik məhlulda elektrik cərəyanı yük taşıyıcıları hansılardır? İyonlardır. Müsbət və mənfi iyonlar. Doğru cevab olur. E variantı. Elektrolitdə elektrik yük taşıyıcıları iyonlar vasitəsilə daşınır. Baxırıq 30 nömrəli suala. Deyir, MVM kvadrat bölü 2 minus F kvadrat bölü 2 K ifadəsi ilə hansı fiziki qiymət təyin olunur? Bu sürətin amplitud qiyməti, demək ki, bu tam enerjidir. Bu da F kvadrat bölü 2 K yayın potensial enerjisi. Yəni, potensial enerjinin ani qiyməti. O zaman tamdan potensialı çıxsam, mənə kinetikin ani qiymətini vermiş olacaq. Cavab olur A variantı. Baxırıq 31 nömrəli suala. Üfüqi